Azərqaz İstehsalat Birliği qaz sayğaclarının əvəzlənməsindən sonra bir qisim mexanik elektron sayğac istifadəçisinin sərfiyyatın çox qeydə alınması barədə müraciətlərini araşdırıb. Birliyin 104 çağrı mərkəzindən verilən məlumata görə, müxtəlif internet resurslarında paylaşılan bu kimi iddialar təsdiqini tapmayıb. Məlum olub ki, bəzi abonentlər ödəniş hesabatlarını düzgün aparmayıblar. 2020-ci il üçün nəzərdə tutulan hər kubmetri 10 qəpikdən hesablanan 2200 kubmetrliyə aşağı tarifli limit həddini keçdiyindən ödənişləri hər kubmetrə görə 20 qəpikdən hesablanıb. Bu zaman artan rəqəmlər sayğacın sərfiyyatı çox qeyd alması kimi başa düşülüb. Və bunlardan 256 abonentdə bəlli oldu ki, onlar ötən aylara görə debitor borclarını ödəmədiyi üçün onlara təqdim olunan son bildirişdə və ötən ayda olan sərfiyyatla birlikdə yəni, ümumi borcları təqdim olunmuşdu. Bu isə yanlış bir anlaşmaya gətirmişdi ki, elə başa düşmüşdülər ki, bu bunların bir aylıq sərfiyyatıdır. Bir qrup abonent isə yaşadıqları fərdi yaşayış evində sayğacdan sonra qaz sızmasından xəbərsiz olub. Digər bir qrup abonentlər vardı ki, həyat evlərində əksəriyyətən yaşayan abonentlər ki, bunların sayğacdan sonra xəttində sızma var idi, hansı ki, heç bundan özlərinin də xəbəri yox idi. Onların sayğacdan sonra qaz xətti yoxlanıldı və bu sızma aşkar olundu, aradan qaldırıldı. Belə bir vəziyyətdə istifadəsində olan əvvəldən ödənişli sayğaclarını mexaniki elektron sayğacla əvəz etmək istəyənlər də çoxluq təşkil edib. Bu barədə kifayət qədər müraciət daxil olub. Onlar mexaniki elektron sayğacın istifadəsinin daha rahat olmasını əsas gətirərək bu ölçü qurğularına üstünlük veriblər. Ki, son iki ayda hardasa bir 400-ə yaxın müraciət daxil olub, smart tipli sayğacı olan abonentlərin həmin sayğacı mexaniki tipli sayğacla əvəz olunması ilə bağlı, xahişləri ilə bağlı. Əslində, mexaniki tip sayğacların istifadəsi daha rahatdır, daha asandır. Bu sayğacların da balansın artırılması üçün evdən çölə çıxmadan da internet üzərindən və yaxud da ki, insan özü artıra bilmirsə, hər hansı bir şəxs də kənardan onun balansını artıra bilir.